Salam. Real Interview birbaşa olaraq Asan Xidmət Mərkəzindən efirdədir və çox önəmli bir müsabiqəyə start verildi. Mən istərdim ki, müsabiqənin bütün şərtləri və önəmliyi haqqında qonağım danışacaq. İlk öncə müsabiqə haqqında deyim ki, müsabiqə Qlobal Müdafiə Texnologiyaları Hakatonu müsabiqəsidir və müsabiqə bugün 4 dekabr tarixindən başlayaraq 3 gün davam edəcək. Bu haqda daha ətraflı bizə Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev bizə məlumatları verəcək. Ülvi məm, xoş gördük. Təşəkkür edirəm ki, vaxt ayırdınız bizə. Mən istəyərdim ki, müsabiqə haqqında sizdən eşidək. Buyurun. Təşəkkür edirəm. Bəli, qeyd etdiyiniz kimi bu Dövlət Agentliyinin təşkilatçılığı ilə Qlobal Müdafiə Texnologiyaları Hakatonudur. Başqa sözlə desək, beynəlxalq bir müsabiqədir. Hansı ki, bu müsabiqə çərçivəsində biz müdafiə texnologiyaları sahəsində, informasiya təhlükəsizliyi sahəsində yeni innovativ həllərin, yeni ideyaların aşkara çıxarılması və onun həyata keçirilməsi üçün bir platforma yaradırıq. Məqsəd nədir bu işdə? Bilirsiniz, bu il Ali Baş Komandanın rəhbərliyi ilə 2-ci Vətən müharibəsi zəfərlə başa çatdı və bu müharibədə Azərbaycan ordusunun həyata keçirdiyi əməliyyatın özü müasir texnologiyaların tətbiqinin necə şərtlər vacib olduğunu üzə çıxartdı, ortaya çıxartdı və Azərbaycan bugünə qədər müxtəlif sahələrdə öz modelini ortaya qoymuşdu. Bu vətən müharibəsi sahəsində nəinki ərazi bütövlüyümüz təmin olundu, əlbəttə bu bizim bir nömrəli vəzifəmiz idi. Eyni zamanda hərb elmində, hərb sahəsində yeni bir Azərbaycan modelini ortaya qoydu. Bugün ən inkişaf etmiş orduların hərbi ekspertləri bu müharibəni təhlil etməkdədir Azərbaycan təcrübəsini. Azərbaycanın təcrübəsi modeli nədən ibarətdir? Müharibə döyüş əməliyyatlarında müasir texnologiyaların tətbiqi, onların bir-birlə uğurlu inteqrasiyası və koordinasiyasını həyata keçirmək və bu texnologiyalardan istifadə etmək bacarıqlarını ortaya qoydu Azərbaycan. Məhz bu yanaşma ilə oktyabr ayında Dövlət Agentliyi bu hakatonun keçirilməsi ilə bağlı beynəlxalq ictimaiyyətə açıq elan etdi müsabiqəni və çox qürurla qeyd etmək istəyirəm ki, sevindirici haldır ki, biz oktyabrda bu müsabiqəni elan etdik, amma müsabiqə sona çatmamış, müharibə sona çatdı. Ali Baş Komandanın rəhbərliyi ilə uğurla, zəfərlə başa çatdı. Hər birimizi fürsətdən istifadə edib təbrik edirəm. Eyni zamanda şəhidlərimizə də Allahdan rəhmət diləyirəm. Ruhları şad olsun və əminik ki, ruhları da şaddır. Ərazi bütövlüyümüz deməli təmin olundu. Dağlıq Qarabağ konflikti deyilən bir anlayış tarixin arxivinə getdi. Bu deməli müsabiqədə ümumilikdə 55 komanda 167 nəfər olmaqla iştirak edir və 13 ölkədən qoşulublar. Əsas 4 istiqamət üzrə biz layihələri, innovativ ideyaları yığırıq. Bunlar müdafiə texnologiyaları, informasiya təhlükəsizliyi, rəqəmsal təbliğat, fake news dediyimiz indi anlayış formalaşıb, onunla mübarizə və əhalinin təhlükəsizliyi. Çünki biz bu dövrdə hərbi əməliyyatlar şəraitində gördük ki, mülki əhalinin də təhlükəsizliyi üçün, eyni zamanda münaqişə zonalarında, konfliktli hallarda əhalinin qorunması, informasiya təhlükəsizliyi, fake newsun aşkara çıxarılması və ona qarşı düzgün mübarizənin aparılması istiqamətində yeni həllərə ehtiyac var. Və düşünürük ki, bu müsabiqə ilə biz həm Azərbaycan ölkə daxilində, həm də ölkə xaricindən yeni ideyaları biz toplaya biləcəyik. Burada deməli 9 ölkədən ekspertlər jüri ismində iştirak edir. Onların qiymətləndirilməsindən sonra yeni bu sahə üzrə innovativ layihələri Azərbaycan olaraq dəstəkləyəcək, həyata keçirilməsi üçün zəruri şərait yaradacaq. Ülvi məm, necə iştirak olunacaq? Yəni, kimlərə görə seçilir müsabiqədə iştirak etmək? Müsabiqədə, necə keçiriləcək bu? Müsabiqə bu startapçılar üçündür. Aha. Startap müsabiqəsidir. Bu, hamı üçün açıqdır. Aha. Düzdür, biz daha çox startapla gənclər məşğul olduğuna görə daha çox gənclərə istiqamətləmişik. Amma bu sahənin, bu işin belə deyək, yaş məhdudiyyəti yoxdur, hər hansı bir sosial status məhdudiyyəti yoxdur. İstər Azərbaycanda, istər ölkədən kənarda yaşayan istənilən şəxs bu müsabiqəyə qatıla bilir, öz ideyasını bu sahə üzrə, bu dediyim 4 istiqamətli sahə üzrə verə bilir. 3 günlük müsabiqənin sonunda jüri tərəfindən həmin o ideyalar qiymətləndiriləcək
və ən uğurlu 3 həll həm mükafatlandırılacaqdır, həm də gələcəkdə onun həyata keçirilməsi üçün dəstək göstəriləcək. Bir də ki, pandemiya şəraitində idi, bilirsiniz. Ümumiyyətlə, onlayn baş tutacaq. Bəli, müsabiqə onlayndır. Yerindən kimi, oktyabrın 15-dən noyabrın 30-una qədər müsabiqəyə sənəd qəbul idi, təbii ki, onlayn formada. Və 13 ölkədən 167 nəfər qoşulubdur, yəni müsabiqədə yarışmaq üçün. Çox ümid edirik ki, inanırıq ki, çox bugün üçün müdafiə təhlükəsizliyi sayəsində uğurlu ideyalara rast gələcəyik orada və bunu həyata keçirəcəyik. Biz müsabiqənin gözəl nəticələrini də bölüşərik təbii ki, bərabər. Bəli, bununla bağlı sizdən yəni xüsusi bir xəbər istəyəcəyik. Və bir də belə bir sual da yox, amma istəyərdim ki, tamaşaçılar üçün də maraqlı olar. İşğaldan azad olunan ərazilərdə təbii ki, biz asan xidmət mərkəzlərini yəni eşidəcəyik, görəcəyik. Bu qaçılmaz bir şeydir. Çünki asan xidmət mərkəzləri Azərbaycan üçün çox vacib mərkəzlərdəndir. Və mən istəyərdim sual verim ki, belə bir layihələr üzərində işlər gedirmi yəni? Məsəl üçün, biz Şuşadan Asan radionun tutalım, eşidirik. Mən istəyərdim ki, Asan xidmət mərkəzlərinin də fəaliyyətinə bağlı hansı təkliflər varsa. İşğaldan azad edilmiş rayonlarımızda çox böyük infrastruktur layihələri həyata keçiriləcək. Bununla bağlı artıq Cənab Prezidentin aidiyyatı qurumlara tapşırıqları var. Bunun üzərində ciddi hökumət işləyir və əlbəttə ki, orada asan xidmət mərkəzlərinin də yaranması nəzərdə tutulur. Konkret olaraq hansı rayonlarda olacaq bunu indi mən açıqlaya bilmirəm. Amma hər birimiz hətta ötən il, ondan əvvəlki illərdə daim müsahibələrdə vurğulamışıq ki, bizim arzumuz Şuşada, Kəlbəcərdə, Ağdamda, digər işğal olmuş ərazilərimizdə asan xidmət mərkəzlərinin açılışını həyata keçirilməkdir. Bugün artıq o arzu reallaşıbdır və səbirlə biz həmin o rayonların bərpa edilməsi layihələrini gözləyir. Təşəkkür edirəm sizə ətraflı məlumat üçün. Qeyd edim ki, birbaşa Asan Xidmət Mərkəzindən efirdəydik və qonağımız Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Məlim Mehdiyev idi və qeyd etmək istəyirəm ki, Qlobal Müdafiə Texnologiyaları Hakatonu müsabiqəsinə start verilib. Müsabiqə 3 gün davam edəcək. Daha ətraflı ilə realın efirindən də görə bilərsiniz. İnşallah biz sizə müsabiqənin nəticələri haqqında da məlumat verəcəyik. Təşəkkürlər, sağ olun, salamat qalın, real izləməyə davam edin.